Bəli, Xankəndindəyik. Daha dəqiq ünvanla desək, Xankəndi şəhərimizdə olan doğum evində bugün köksümüzü qabardan və bizi qürurlandıran möhtəşəm bir tarixi hadisə baş verdi. Belə ki, 36 illik fasilədən sonra Xankəndi şəhərində ilk azərbaycanlı dünyaya gəldi. Hazırda kadrlarda həmin balamızı görürsüz. Oğlan uşağıdır, çəkisi 3 kilogramdır, boyu 49 santimetrdir və çox sağlam övladdır. Əslində bu, belə deyək, uşağın, bu körpənin dünyaya gəlməsi məhz antiterror tədbirlərindən sonra bu torpaqdan necə ki separatçıların, quldur dəstələrinin kökü quruduldu, kəsildi və artıq bu torpaqların inkişafının, intibahının bir simgəsidir. Artıq bu torpaqların əzəli sakinlərinin bura dönüşünün bariz nümunəsidir bu körpənin dünyaya gəlməsi və başqa bir məqamə diqqət çəkmək istəyirəm. Məhz bu doğum evində, Xankəndi şəhərində olan doğum evində sonuncu azərbaycanlı 1988-ci ilin elə bu ayında, aprel ayında dünyaya gəlib, aprel ayının 20-si Kazımov Qalib Elxan oğlu və ondan sonra artıq burada yaşayan azərbaycanlıların belə deyək, bütün tibbi xidmətdən məhrum edib burada yaşayan milliyyətçilər, milliyyətçi ermənilər və daha sonra sonuncu azərbaycanlı 1988-ci ilin noyabrın 21-də dünyaya gəlib, amma onu xəstəxanəyə anasını qoymayıblar, yəni ki, bu doğuş həyata keçirilsin və belə deyək, həmin hamilə qadını Şuşa şəhərinə aparıblar və belə deyək, vəziyyət ağır olduğundan doğuş yolda baş verib, elə Xankəndi şəhərində. Həmin şəxsin adı isə Mirzəyev Nəbi Məhəmməd oğludur və tam 36 illik fasilədən sonra artıq bu mübarək, müqəddəs torpaqlara həyat qayıtmaqla yanaşı buranın əzəli sakinlərinin, belə deyək, bax bu mışıl-mışıl yatışının şahidi oluruq. Artıq körpə səsləri gələcək. Buradan necə ki, artıq suverenliyimiz bərpa olunub, Azərbaycanın bütün ərazilərində üçrəngli bayrağımız dalğalanır. Bunu bizim üçün ərmağan edən, bu günləri bizə yaşadan şəxslər var. Əlbəttə ki, onlara minnət dolu təşəkkürlərimizi çatdırmaq istəyirik. Əlbəttə, birinci şəxs olaraq Müzəffər Ali Başkomandanımız İlham Əliyevin sayəsində biz bu torpaqlardayıq və burada artıq azərbaycanlılar doğulur və onunla paralel olaraq həmçinin rəşadətli Azərbaycan ordusuna öz minnət dolu təşəkkürlərimizi bildiririk. Allahdan şəhidlərimizə, rəhmət qazilərimizə şəfaat diləmək istəyirik. Məsələ, bunların sayəsində bugün Azərbaycanın belə deyək, işğaldan azad olunmuş ərazilərinə artıq yenidən həyat qayıdır və həqiqətən sözün əsl mənasında mən şəxs olaraq çox həyəcanlıyam. Bu qürurlu anları, bu möhtəşəm görüntüləri gördükdə, həm bunu siz tamaşaçılarımızla bölüşdükdə, həmçinin necə deyərlər, buna şahidçilik etdikdə çox həyəcan keçirdirəm. Yəni şükürlər olsun ki, bu günləri də gördük. Artıq burada separatçıların, quldurların yuvası yox, Xankəndi buranın əzəli sakinlərinin vətəni olacaq və ilk müjdəçi bu gördüyünüz oğlan balamızdır, bu körpədir, ilk müjdəçidir və o dünya Xankəndi şəhərində gözlərini açdı. Və bildirmək istəyirəm ki, ananın və uşağın da vəziyyəti normaldır. Onlara bütün belə deyək, zəruri tibbi xidmət göstərilir, tibbi personal yerindədir və nə xoş da bizim halımıza ki, ASV komandası olaraq bu görüntüləri saniyə bə saniyə sizə təqdim edə bildik.